Həm Allah şükür Paşzadənin, həm də Mehriban Əliyevanın doğum gündür. İndən deyirəm ki, hər kisinin ağzına basım. Mən bir təklifim var, o da Allah şükür 70-70 axlayıb da. Təklifim bundan ibarətdir ki, Mehribanı bülünləyim götürsün Allah şükür Paşzadə aparsın Hilton otelinə. Onsuz ilham edib narahat olmadı, Allah şükür mıxı qalxmır. Mehribanın basıb nə qaracaq ki? Uzaq başı dilləyəcək də, yalayacaq. Özə protestləri çıxartıyalacaq ki, şey adı nədə olan, Allah şükür, Mehriban daha da kayf ala bilsin. Görün deyirəm. Demək bir dənə şampan alırsan, şeyx, aparırsan Hilton otelində Mehribanı, şampanı amma bardaqda yox. Mehribanı aşağı nahiyəsini tökürsən, başlasan oradan xorta xort içməyə. Bilsən niyə? Çünki sən kimi o uğraşlar, sən kimi o biqriyyətlər, Azərbaycan hakimiyyətində təmsil olanlar, Mehribanın zaten bulağından su içənlərsiniz. Apar bünlərində şampanı işinə. Sən görə namaz qılansan, sən oğraşsan, biqiriyyətsən. Sənin nəslində kişi yoxdur, sənin nəslində qeyrətli adam yoxdur ki, sənə çıxıb deyilsin ki, ay şeyh, 70 neçə yaşın var, daha ucaya da dur, o vəzifədən daha dur, titir də. O söz deyəcək, biləcək kişi yoxdur sənin nəslində. Sənin namusuna soxum, sənin arvadın ağzına basım, oğlunun ağzına soxum, qızların ağzına soxum, ay şeyh. Sənə hörmət edənlərin var yoxuna soxum, ay şeyh. Və bundan sonra sizi bu formada hər gün qarayacağım. Abi nəsində Mehribanın doğum günü hədiyəsi eləmək istəyirsiniz, abi məmurlar, nazirlər. Gətirirdiniz, mənim təzminatımı ödəyirdiniz. Bu kanalları bağlayıb çıxıb öz həyatımı yaşayırdım. Mehriban deyirdiniz ki, Mehriban xanım, bax, sizə ən böyük doğum günü hədiyəsi. Məhəmməd Mirzəli artıq sizi söyləməyəcək. Amma görürəm ki, yox, siz maraqlısınız Mehribanın ağzını söyləməkdə. O zaman mən deyirəm ki, Allah şükür Paşzadəyə görə Mehriban əvə sənin ağzına verim. Allah şükür Paşzadəyə görə İlham Əliyev sənin bığına soxum. Bundan sonra bu formada. Şeyx sənin nəsluva soxum, şeyx. Mən də belə deyəcəm. Şeyx sənin qızları onun ağzına verim. Şeyx sənin o filozof qızının ağzına soxum. Filozof oğlunun ağzına soxum. Mən belə deyəcəm. Heç sizi gələn iki doğum günə çıxmayasınız. Cındırlar. Davay.